Hər vaxtınız xeyir, hörmətli tamaşaçılar. Sport Info TV-nin YouTube layihəsi olan Futbol Söhbəti verilişinin növbəti buraxılışı ilə qarşınızdayıq. Hər zaman olduğu kimi bu həftədə son bir həftə ərzində Azərbaycan futbolunda, eləcə də Avropa və Türkiyə futbolunda xüsusilə baş verən ən son hadisələrə toxunacağıq. O fikirlər ətrafında söhbətlər aparacağıq, fikirləri səsləndirəcəyik, müzakirələr aparacağıq. Və hər zaman olduğu kimi bu dəfə də təbii ki, qonağımızla. Qonağımız isə hər biriniz yaxından tanıyırsınız və Azərbaycan futbolunda nüfuzlu şəxslərdən biridir. Veteran futbolçu olsa belə, bugünkü gündə adı hallanarkən hər bir kəsin ağlında vurduğu qollarla böyük rəğbət qazanan Zaur Ramazanovdur. Zaur müəllim, xoş gördük, xoş gəlmişsiniz. Necəsiz, nə var, nə yox? Yaxşı, sağ olun, çox sağ olun. Dəvətinizə görə də çox sağ olun. Yaxşıyam, biraz formaya çıxsam oynaya bilər. İndi bu ətrafda geniş fikirlər səsləndirəcək. İlk olaraq mən tamaşaçılarımıza təşəkkür etmək istəyirəm. Nəyə görə? Çünki Sport Info'nun YouTube səhifəsində həqiqətən gündən günə artım müşahidə olunur və əgər abunə olmayan tamaşaçılar varsa, YouTube səhifəsində YouTube'a daxil olaraq Sport Info alt xətt az səhifəsinə daxil olaraq abunə olmağı, bəyənməyi unutmayın və bir də çəkilişdə göstərdiyi dəstəyə görə Ecə Plus mağazasına dərin təşəkkürümüzü bildiririk. Zaur müəllim, istəyirsiniz başlayaq, təbii ki, Azərbaycan futbolundan başlayacaq. Zaur Ramazanovu dəvət etmişiksə, ilk növbədə Azərbaycan futbolundan bağlı suallarımızı sizə ünvanlayacağım. Premier Liqanı yəqin ki, izləyirsiniz hər həftə. Aydın məsələ, Zirənin oyunu daha yaxından izləyirsiniz. Aydın məsələdir nəyə görə? Bu son turlar və xüsusilə Qarabağın Avrokuboklardakı uğurlu seriyası var ki, hansı ki, bugünkü gündə Konferans Liqasında növbəti playoff mərhələsində çox yaxındır. Hələ düz ki, hər şey bitməyib. Nə deyə bilərsiniz? Yəni, Premier Liqa və Qarabağın mövcud Avrokuboklardakı vəziyyəti barəsində. Premier Liqa demək olar ki, bütün oyunlara baxıram. Tək izləyə yox, hamısı oyunlara baxıram. Düzdür, stadiona getməsəm də televizordan baxıram, marağım var. Amma bu Qarabağla Premier Liqanın ikisini bir-birinə üst-üstə qoymaq olmaz. Nəyə? Çox fərq var. Fərqi var da. Yəni ki, Qarabağ başqa oyun oynayır. Qarabağ demək olar ki, Avropa oyunu oynayır. Amma Premier Liqada görsən ki, axsayan cəhətlər var. Azərbaycan çempionatında daşıldı. Azərbaycan çempionatı göz qabağında 8 komanda var. Yəni, azdır komanda. Yəni, necə deyərlər, biz nə qədər baxdığımızda gözümüz öyrəşir. Bu komandalarda hələ bir ki, 4 dəfə bir-birinlə görüşürlər, onların da gözləri bir-birinə öyrəşib. Eyni şey göz görəndə yorulur axı, o da var. Azərbaycan çempionatında bir-birinə bizə lazımdır ki, klublar açsın, yəni rayonlarında olmalıdır bizim klublar. Məsələn, Lənkərandır, Gəncədir, Tozdur, bu cür zonalarda da olmalıdır. Bizim, hansı ki, orada bizim milli komandaya çox, necə deyim, effekt vermiş bir oyuncular çıxa bilər. Necə ki, çıxıb da, qabaqlar olub da. Onun üçün Azərbaycan çempionatı mənə gəlir ki, ən aşağısı 10 olmalıdır. Yuxarısı da ki, indi 12 desək, bilirəm ki, çox deyirəm, olmayacaq. Amma növbəti mövsümdən, yəni 10 komandanın iştirakı ilə Premier Liqanın olması barədə fikirlər səsləndirilir, yəni müzakirələr aparılır. Görünən odur ki, yəni bu reallaşa bilər. Yəni amma bir məsələ də var. Çox önəmli bir məsələyə toxundunuz mövqe baxımından. Biz deyirik komandaların sayı artırmalıdır. Yəni bugünkü gündə bizim Premier Liqamızın dəyəri o vəziyyətdə deyil ki, iş adamları yatırım etsinlər və klubun maddi texniki bazasına hər hansısa bir komandanı yaxşılaşdırmaq istiqamətində işlər görsünlər. Nəyə görə? Bugün 8 komanda var, məsələn, sizin də fikriniz mənim üçün önəmlidir. Məsələn, oldu 12 komanda. O 12 komandada, məsələn, lisensiya
tələb edilir, maliyyə arayışı tələb olunur ki, hansı ki bu maliyyə arayışı əsasında ilk növbədə, birinci növbədə bu futbolçuları sığortalayır ki, yəni futbolçular maaşsız qalmayacaq, pullarını alacaqlar, yarı yolda qoymayacaqlar. Yəni bu fonda bu fikirlər də səsləndirir ki, yəni maliyyə arayışı nəyə lazımdır, başlasın özü gələcək. İş adamları da maraq göstərmirlər. Yaxşı, onu görə belə danışaq. Moyok var. Moyoka ki, o vaxtı bilirsiniz də, Azərbaycan çempionatında var idi. Yaxşı, Moyoku Premier Liqaya qatmaq olar. Çünki həmin o yaş qrupları var ki, itib batmasından, əsgərlik vaxtı itib batmasından. Onlar Gəncə birinləri birinci divizyonda iştirak edirlər. Yəni, o vaxtı da var idi Gəncə, gəldi, tezdən qayıtdı. Yəni, bunlar siz ələmək olar. Siz deyirsiniz, yatırım etməkdənsə, məsələn, kəpəzə etmək olar, daha maraqlı olar. Mən demirəm, Sabahil etməli. Sabahil də qalsın. Aha. Ancaq klubların yəni ki, artırmasını deyirəm, 10 komanda olsun, 12 komanda olsun ki, biz uşaq tapılmayı yoxdur indi. Və gəlir, mən çox baxmışam 17 yaşlı, 16 yaşlı, yəni nefti bazada olur da oyunlar. Oyunlar izləyirsiniz, tamamen, imkan düşdü. Baxıram, yaxşı uşaqlar çoxdur. Prosta, bunları çıxarda bilmirlər. Bilmirəm, nədəndir bu. Klub olmamağındandır, ya nə bilim, gedirlər o vəziyyəti, əsgərliyi bunları, gedirlər əsgərliyə yoxa çıxırlar. Yəni ki, belə-belə bir hadisələrlə görsün ki, yoxa çıxırlar. Amma klub çoxalmalı. Bunun için nə edilməlidir? Klub çoxalmalı. Klub çoxalmalı. Klub birinci rayonlarda klub olmalıdır. Regionlarda. Bəli, rayonlarda olmasa, mümkündür, Azərbaycan çempionatı bəyəm keçirdik biz. Baxırsan, biz Qəbələdən başqa hamısı Bakıdadır. Yəni, bizə lazımdır, işte biz rayonlarda əgər neysə tapmaq istəyirsə, yaxşı uşaqlar tapmaq istəyirsə, rayonlarda var. Orada, məsəl üçün, asmaq lazımdır, məktəblər asmaq lazımdır. Balaca, lap çempionatda da olmasalar, 15 yaşındaysan, 16 yaşındaysan, rayonlarda bu şeylər olmalıdır. Şkolalar, məktəblər olmalıdır ki, aşağı yaş qruplarında. Hə, orada uşaqlar tapmaq olar. Amma bir də var ki, gedirsən bir günləri Lənkərana gelsən, o, deyirsən, Lübitski Liqada komanda gəldi. Bəli, həvəskar Liqada. Orada, məsəl üçün, 10 yaşından 17 yaşındaysan bir liqa hazırlamaq olar ki, hansı ki, oradan Azərbaycan oyunçu qazandırmaq. Hani, oynasınlar. Bəli, başa düşdüm. Və orada uşaqlar üzə çıxıb gedib tapa bilər ki, məsəl üçün insanlar gedib orada tapa bilər oyunçular. ya indi bizdən Lənkəranda neçə dənə uşaqlar çıxıb. Hansı ki Kamran idi, sonra bir Toral Bayramı Qarabağda. Ha, Qarabağda. Yəni ki mənim olan vaxtlarımda yəni çox belə uşaqlar var idi, hansı ki gələcəklər var idi. Post Xəzər Lənkəran dağılandan sonra onlar da ittifat oldular. Bax bir misal çəkək də. Yəni, futbol söhbətidir, indi futbol söhbət edirik. Bax, mən, məsələn, iş adamıyam. Və kənarda biznesim var və hər şeyim var da. Mən bugünkü gündə bu suala mənim fonumda sizin cavab verməyinizi xarş edirəm. Mənim üçün də maraqlı bir futbol adamı olaraq sizin. Mən nəyə görə gəlib kluba maliyyə buraxmalıyam? Azərbaycan futbol. Birincisi, əgər böyük bizneslə məşğulsansa, vergi söhbəti var, hansı ki... Amma o dövlət proqramının içindəydin də, artıq o dövlət proqramı bitir. Bəlkə yeni dövlət proqramı tərtib olunandan sonra bəlkə nəsə o istiqamətdə işlər görülə bilər, Zarbi. Amma belə, yəni bir futbol azarkeşi kimi, məsələn, mən maliyyə də qazanmaq istəyirəm. Bilirəm ki, məsəl üçün, mən pul bıraxsam, hər komanda, məsəl üçün, mükafatlar var da, məsələn, bir oyunun qalib, məsələn, digər, ən azı Türkiyəni götürək də, məsələn, bir qələbiyə 500 min, məsələn, 1 milyon TL qazanırsan və yaxud da reklam var, yayım gəlirləri var, oradan pullar qazanırsan, marketing dəyəri var. İndi mən Azərbaycanlı iş adamı olaraq, məsələn, mən nəyə görə gəlib, məsələn, Zaur Ramazanovun təklif etdiyi və yaxud da digər bir futbol adamının təklif etdiyi bir kluba nəyə görə mən maliyyə yatırım eləməliyəm? O məni necə inandıra bilər ki, mən buna yatırım edim? Mən bir söz deyim də. Türkiyədə siz burada deyirsiniz bir iş adamı, amma Türkiyədə hər bir klubda 10 iş adamı. O heç, bəli, əlbəttə. Bu bir. İkincisi də, əgər istəyirsə kimsə
neyse kazansın sponsorlar. Gəlsin, mən qazandırım. Uşaq yetişdirək. Sizin yəni ki, bir fəaliyyət plan var da bundan bağlı, hə? Əlbəttə. Plan var. Əlbəttə, niyə yoxdur ki? Plan var ki, yəni mən bu izah eləyərəm, bənd-bənd ki, mən buna görə siz məsələn 2 ildən sonra nələr qazan? Neçə il öz cibinin pulunu xərcləyir? Aha. O da, xatırlayaq ki, o da dövlət proqramının olduğu müddətlə. Ya çox maraqlı bir məqama toxundunuz, elə Mübariz Mənsimovdan elə bu məsələyə girmək. Yəni, sosial şəbəkələrdə də bizə ünvanlanan suallar var ki, birinci, Xəzər Lənkəranın yenidən futbol səhnəsinə qayıtmasını gözləyirsiniz və iki, Mübariz Mənsimovla əlaqəniz var mı hal-hazırda?